Rusiya hərbiçilərinin Kiyev yaxınlığındakı Qastamel hava limanına hava hücumu nəticəsində AN-225 milya təyyarəsi yandırılıb. Bu barədə Ukrayna Dövlət Rabitə Agentliyinin Telegram kanalında məlumat verilib. Rusiya qoşunlarının Kiyev yaxınlığındakı Qastamel hava limanına endirdiyi hava hücumu nəticəsində dünyanın ən böyük və ən güclü təyyarələrindən biri olan Ukrayna istehsalı olan AN-225 MRIA'nın yandırıldığı barədə məlumat var deyə məlumatda bildirilir. Onun bərpası 3 milyard dollardan çox başa gələcək və çox vaxt aparacaq. Ukrayna bütün səylərini göstərəcək ki, bu işlərin haqqını işğalçı dövlət ödəsin, məlumatda bildirilir. Təxmini hesablamalara görə təyyarənin bərpasına təxminən 5 il vaxt lazım olacaq. Hadisə ilə bağlı Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba da özünün Twitter hesabında paylaşım edib. Bu dünyanın ən böyük təyyarəsi olan AN-225 MRIA idi. Rusiya bizim MRIA-mızı məhv edə bilər, amma onlar heç vaxt bizim güclü, azad və demokratik Avropa dövləti arzumuzu məhv edə bilməyəcəklər. Biz qalib gələcəyik.